sizləri xoş gördük. Bugünkü saz söz axşamında ulu bir ustadı xatırlayacağıq. Ustadlar ustadı, dədələr dədəsi, Aşıq Ələsgəri. Aşıq Ələsgərin saz söz dünyasındakı yeri, onunla bağlı çal-çağırlar və bu istiqamətdəki elmi söhbətlərimiz. İlk olaraq bu söhbətin davamını da görəcəksiniz, amma ilk olaraq bir təməl özül olaraq böyük bir ustadımızı, günümüzün çox görkəmli ustadı, əməkdar mədəniyyət işçisi, prezident təqaüdçüsü Aşıq Mahmud Məmmədovu mən dəvət eləmişəm. Çünki Aşıq Mahmud Məmmədov Dədə Ələsgər sənət şəcərəsinə mənsub olan bir aşıqdır. Onun ustadı Aşıq Ələsgər xəttindən gəlir və o mənada bir növ Aşıq Ələsgərin nəticəsi olan, sənətdə nəticəsi olan bir aşıqdır və sənət uğurlarından da həmişə hamımızı çox, belə deyək ki, sevindiribdir. Aşıq Mahmud, xoş gəlibsiniz. Çox sağ olun. Bugün Aşıq Ələsgərlə bağlı söhbətlərimizə başlayırıq. Bu bir neçə söhbət olacaq. Yəni, bugün ilk söhbətimizi siz təməl daşı olaraq sizlə başlayırıq. Növbəti verilişlərimizdə də Aşıq Ələsgər ətrafında söhbətlər eləyəcəyik. Müxtəlif tədqiqatçılar, saz söz adamları buraya cəlb olunacaqlar. Çünki Ələsgərin sənət dünyası elə bir dünyadır ki, o bir verilişə, iki verilişə sığası deyil. Onun təkcə aşıq olub tərki vətən olanın əzəl başdan pür kəmalı gərəkdir. Qoşması bütövlükdə bir sənət nizamnaməsi olaraq, aşıqlıq elminin çox nizamnaməsi deyil olaraq özü böyük bir verilişin mövzusu ola bilər. O mənada bu istiqamətdə söhbətlərimizi sizlə başlayırıq və bir ustad kimi də sizi buraya dəvət eləməkdə məqsədimiz öncə də dediyim kimi o sənət şəcərəsinin bugün əsas daşıyıcısı olaraq ortada olmağınızdır. Bir çox suallar gələcək, mənim də içərimdə olan, sizə də maraqlı görünən suallar olacaq. Yəqin tamaşaçılarımız da onlara böyük diqqət yetirəcəklər. Aşıq Ələsgərin tarixi kimliyi, onun sənət kimliyi, onun sənətinin hansı çevrələri əhatə eləməyi və tutalım ki, savadlı olması, təhsilli olması, hansı mətləblərdən xəbərdar olması, ilahidən ona hansı vergilərin verilməsi istiqamətində söhbətlərimiz olacaq. İlk öncə mən bir şeyi bilmək istəyirəm. Aşıq Ələsgərlə bağlı bizim illər boyu apardığımız söhbətlər olub, o cümlədən sizlə də bağlı. Onun sənət şəcərəsi, kökü, Aşıqalı da ondan öncə belə Ağ Aşıq Allah verdi də bu istiqamətdən gəlir və təkcə bir ustadla mı bağlı bu dərinliklərə sahibdir? Yoxsa Aşıq Ələsgər çox böyük sənət şəbəkəsinin içərisindən gəlir Qurbanilərdən, Abbas Tufarqanlılardan, Xəstə Qasımlardan. Bu istiqamətdə istəyirik bir bilgi də verəsiniz. Çox düz buyurursunuz, Məhrəm müəllim. Bax elə siz dediyiniz kimi Abbas Qurbanı, Xəstə Qasım, Ağ Aşıq Allah verdi. Bunlar hamısı gözəldir, hamısının sənəti dərindir. Amma Aşıq Ələsgər sənəti tamamilə fərqlənir. Nədən fərqlənir? Ona görə fərqlənir ki, Aşıq Ələsgərin elə bil ki, Xudavənd aləm o bəsirəti açıq bir insan olubdur. Bir qəzəl yazıbdır. Məsələ, ömür boyu Aşıq Ələsgər Cəlali yazıb, Təcnis yazıb, Divanı yazıb, Dodaq Dəyməz yazıb. Amma Qəzəl xan kimi özünü sınamayıbdır. Qəzəl aləminə meyl eləmiyibdir. Çünki Aşıq Ələsgər bir Cəlalidə də fikrin ifadəsini verə bilirdi. Qəzəl ona gərək deyildi. Bir gün bir ağır məclisdə oxuyur, söhbət edir, cəmaat heyranlıqla buna tamaşa edirlər. İki bəy tayfası içəri girir qapıdan, görür ki, uzaq, boydan uca bir qarayaz kişidir. Saz qoltuğunda söhbət edir, bu insanlar nə çay içir, nə çörək yer, hamı bunu heyran qalıb, qəş eləyib. Deyir, bu kimdir, deyir, Aşıq Ələsgər, deyir, kiri, səs dalma. Deyir, bu oxumur, deyir, oxuyacaq kiri. Oxuyur, baxır, görür ki, bu Cəlali oxudu, Təcnis oxudu. Bu yandakilər deyir, kərəmiz bir sual verək buna. Burada bunu psixdirək, bu kişiyi. Deyir, nə deyəcəksən? Deyir, bax, onun başında papaq görürsən, ucadır. Uca papaq qovdu. Deyəcəm, Aşıq, qardaşın varmı? Deyəcəm, yaxın ki, var. Deyəcəm ki, iki papaq çıxardan ona birdən qardaşına diktirərdim da nə? Deyir, mən bunu deyəcəm. Və sən nə deyirsən? Deyir, mən də deyəcəm ki, mənə bir hikmətli qəzəl oxu.
Bu da qəzəl bilmir. Pisçiyəcək də burada. Hə, deyir ki, qardaşın var mı? Aşıq qardaş deyir, var. Deyir, o papağı bir də qardaşına çıxar da. Deyir ki, xətircəm olmayın, qardaşımın papağı mənkindən ucadır. Buna gülüşü cəmaat, bu deyir ki, bu da deyir, mənim sualım da budur ki, bana bir hikmətli qəzəl oxu. Deyir, Nəsimidən oxuyum, Sədidən oxuyum, Füzuldan oxuyum, Nizamdan. Deyir, yox, yox. Eşitmədiyim bir şey. Bana hikmətli qəzəl özündən oxu. Deyir, mən qəzəl yazmıram. Qəzəl xanlarımız var bizim, mən qəzəl yazmıram. Deyir, onu da elə demə. Deyir, nə deyim? Deyir, denən ki, mən qəzəl yaza bilmirəm. Deyir, yox, onu da demərəm. İndi ki, belədir, onda qulaq as. Aha. Bilin, bu dəhri dünyada hərə bir növ cəlal istər. Kimi talibdir rüqbaya, kimi dünyada mal istər. Kimi 70 mətləbinə kamil dil hasil, kimi həsrət qalıf yara, fələkdən bir məcal istər. Kimi sidq ilə könlündə tutuf haqqın damənindən, kimi məddahi mövladır göyşək bir cəmal istər. Kimi qəvvaz olub qəhrlə qəhri dəryaya, kimi çıxmış uzaq dağdan qəzal istər. Ona ruzu verir dağdan, ona ol qər dəryadan. Bu mətləbi qanan kimsə haram gəzməz halal istər. Bu mətləbi qanan çoxdur, mütləq etsin ehtiqat. Bu əmrə qol qoymaq üçün dərin mərfət kəmal istər. İyidlər olmasın məğrur, fətihli sürət xudadandır. Bir Allah istəyən şəxsi sevər küllü mühal istər. Demə zahid, alim mənəm, oxuram ənti sübhanı. Sirattan keçmək üçün xudadan bağırıb hər istər. Ələsər, zaridir xəstət, deyər sərvi xura mənim. Ay mənim buna təvən könlüm, səni əşiqda hal istər. Aşıq deyir, bağışla bizi, aşıq. Sən hər tərəf deyə ağırın alım sənin. Bizim qəzəl xanlarımız var. Bizim, mən qoşmada da fikrimi ifadə eləyirəm. Çox sağ olun. Məni sınadınız, mən də sınaqdan, sizin imtihanınızdan çıxa bildim mi? Dedi Əhsan Bərəkallah. Var ol, Aysad ama doğrudan da çox hikmətli qəzəldir. Həqiqətən çox hikmətli, çox dərin. Elə bil ki, elə Nəsimi ilə, Füzuli ilə, Seyid Əzim ilə bərabər duran qəzəldir. O mənada o verilən sualın cavabını da düzgün verib ki, əsl hikmətli bir qəzəl ortaya gətiribdir. Onu da deyim ki, bu qəzəlin sistemi, əruz sistemində hər şey yerli yerindədir. Yəni, hər hansı bir... Belə deyək ki, o bir naqisliyə filanı qəti şəkildə yollayırmıq. O qədər Allahın verdiyi... Özünə rəhmətimin bədahətən deyək. Doğrudur. Təşəkkür edirəm. Bu ətrafda söhbətimizi davam eləyəcəyik. Niyə deyirəm söhbətimizi davam eləyəcəyik? Bayaq başda da dedim, Aşıq Ələsgərin Aşıq sənətinin nizamnaməsini yaratdığı bir görəkdir ədifli qoşuması var. O çevrədə söhbət eləyəcəyik. Amma ilk istəyirəm ki, bu şeiri Hüseyni havasından bizim istedadlı aşığımız İlham Aslanbəyli təqdim eləsin. Bizim qardaşımız da onu balabanda Allahın köməklə bir yaxşı belə deyək, dəstək vermiş olsun. Buyursun. Ədəh bir bilə
ədəbim bilə mərifət el minnəli dolu gələkdi dolu gələkdi ay dolu gələkdi Danışını sözün qiymətin bilə Kəlməsindən ləl gövhər süzülə Məcazi danışa, məcazi gülə Tamam sözü müəmmalı gərəkdir Zəkatım verə, əməlim mələhlər yaza dəftərə,
hər yanı istəsə baxanda görə, həqiqətdə bu sevdalı gərəkdir. Aşıq olur tərci vətən olanın, əzəl başdan pür kəmalı gərəkdir. Çox təşəkkür edirik. İlham Aslanbəyliyə də, Ələkbər Kəlbəcərliyə də çox var olun deyirik. Mənim bu məqamda diqqətimi bir şey çəkdi. Hüseyni havasında oxundu sözlər. Aşıq Hüseyn Şəmkirlinin yaratdığı havadır. Aşıq Hüseyni havası. İki böyük üstadın yadigarı. Yəni Aşıq Hüseyn Şəmkirlinin yaratdığı sas havası Hüseyni və Hüseyni üstündə də Dədə Ələsgərin gərəkdir qoşması. Çox belə yerinə düşmüş bir təqdimat oldu. Aysa, burada diqqət elədiyi və İlham da çox yaxşı çatdırdı, aydın çatdırdı sözləri. Şəriət, təriqət, mərifət, həqiqət. Dörd mühüm mərhələ vəhdət-i vücud fəlsəfəsində təsəvvüfdə. Bu şeirdə öz əksini təpib, yəni aşıqlıq, haqq aşıqlığının bağlı olduğu dörd mühüm mərhələni Ələsgər bu şeirə yerləşdirib və aşıqlıq üçün bir nizam-nəməni ortaya gətirib. Burada diqqət çəkən odur ki, Aşıq Ələsgər bu vəhdət-i vücud fəlsəfəsini, onun dörd mühüm mərhələsini haradan bilirdi, haradan buna əyan olmuşdu bu məsələlər və bu bizə əsas verirmi ki, Aşıq Ələsgər deyəsən savadlı olubdur. Bu dərin mətləbləri, bu dərin fəlsəfi mətləbləri haradan bilə bilərdi? Onun təhsilli və savadı barədə bir danışardı. Çox düz buyursunuz. Öz şeirində də o ispat eləyib, öz şeirində də onu xalqa əyanı göstərir ki, mən bu işi sahibiyəm. Məsələ, şeirin birində deyir ki, ölmüyüncə bu sevdədən çətin dönəm osanam. Həqiqətdən dərs almışam, təriqətdən söz dönəm. Deməli, indi burada fikir ver. Həqiqətə bağlı olmasan, həqiqətə sevməsən, həqiqəti sevməsən, sən təriqətə çata bilməzsən. Həqiqətdən dərs almışam, təriqətdən alıyam. Şahmərdən sayəsində, elm içində ummanam, dəryaların qaydası da ummana baş əndirir. Yəni, bunun ustadı, müəllimi özünün hesabına görə ilahi aləmdir. Bəli, ilahi aləmdir. İlahi aləmdən dərsini aldın, dərsimi pünhan bir kişi verir. Bəli. Onu nəzərdə tuturum. Şeirin çoxunda deyir, məsələ deyir ki, əlifdən dərs aldım, əbcət oxudum. Yetişdim, öyrəndim, yazıq əmməni. Şirin canım müjganına toxudum, beymürvət öldürmə, yazıq əmməni. Burada əlif, əbcət, əmmə, bunlar hamısı... Əbcət hesabını savasız adam nə bilər? Doğrudur. Aşıq Ələsgər, bəli, mən onun oğlundan da sual elədim, rəhmətli Talif əmmədən. Bəli. Dedi Ələsgər, cəmaat uşağı kimi gedib məktəbxanada oxumur. Amma bizim dədə, baba evimizdə alim axunlar olubdur. Bizim evdə qalarmış, kəndi uşağına dərs deyərmiş. Özü də ata demir, deyir Ələsgər, ondan dərs almışdı. Ələsgər əlbəttə də savadsız, demək düzgündür yaxı. Ələsgər Ələsgərə savadsız deyəsən, bu qədər bəyək qəzəl oxudum. O qəzətin hikmətlərini, hərəsini bir danışsan hədisdir. O sistemi haradan bilir? Bəli. Təhsil olmayan bir adam, savad olmayan bir adam. Şehirlərin çoxunda ispat elif, deyir ki, əlifin hökümünlə cim fərmanınla. Ara kəlmə kəlmə dağıdən məni. Vaxtın tamamdırsa gəlal canımı, qutar bu düyündən dağıdən məni. Şıx gözəldə bir sinə var birincə, dərdim artıb olub dağlar birincə. Roğanəm həddində yetir birincə, yandırıb keçirmə dağıdən məni. Burada bu tədvislərdə bəli. Əlbəttə çox gözəl buyurursunuz. Aşıq Ələsgərin rəhmətliyi, yaradcılığı çox zəngindir. Yəni, ona savadsız demək olmaz. Yox, ona savadsız demək. Bəzən deyirlər ki, yazıb oxumaq bilməyibdir. Amma bununla belə, o ərəb əlifbasındakı hərflərin hamısını tanıyıb və nəinki tanıyıb, o hərflərin anlamlarını izah edir. Əlif nə deməkdir, bey nə deməkdir, tey nə deməkdir, əmmə nə deməkdir. Bəli. Hamısının mənasını bilir. Savad üçün bayan bundan artıq bir şey lazımdır. Yox, Ələsgər. İndiki çox savadlılar bu misraların qarşısında acizdirlər. Talif əmi rəhmətlik deyir ki, dedi, ay bala, səni, məni kim adam? Bir ay bir ustaddan dərs almaq üçün bir ay vaxt lazımdır. Amma Aşıq Ələsgərə 2 gün, 3 gün lazım olurdu. Doğrudur. Aşıq Ələsgər deyir. Ne gözəl sözdür ki, bəli, böyük bir elmi, dəryanı 2-3 saatin ərzində əldə edə bilir. Aşıq Ələsgər deyir, Aşıq Ali onu çağırtdırıb, məclisə deyirlər, bu kətdə bir Ələsgər adlı uşaq var.
deyirlər şeirlər yazır. Kim uşaq deyirlər Ali Məhəmməd kişinin oğludur. Gətirib deyir onu uşaq buraya çətirin. Gətirir ədəblə görüşür. Deyir ki, oğlum deyirlər aşıqlıq eləmək istəyirsən. Sən elədimi? Deyir ustad ustasız aşıqmılar. Ustasız. Deyir sənə bir sual verim. Aha. Deyir nədir? Deyir bax tutaq ki sən aşıq alırsan. Bütün el, mahal, dünyanı gəlmiş aşığa alsan, aşığa nə lazımdır? Həmən bax o şeiri orada deyib, iftida. Bax, şeiri, bax, orada dəqiq orada deyib ki, icazə ver, mən saz çalmaq bilmirəm, sən sazını çal, mən deyim. Aşıq olub, diyar diyar gəzən, nəzəl başdan pür kamağlı gələkdir. Bax, bu şeiri orada aşığa alıya imtihan verib. Başına əlini çəkib, devindən belə Al Məhəmməd kişinin oğluydun, indi də mənim oğlum olarsan. Ay cəmat, ay eloba, aşıq Ali tək deyil, aşıq Ələsgər ondan da yüksəkdə duracaqdır. Çox təşəkkür edirəm, var olasınız. Göyçədən gəlmiş bizim Bəhmən Göyçəli istedadlı aşığımız bir qəhrəmanı oxusun Dədə Ələsgərin sözlərinin üstündə. Ondan sonra söhbətimizi davam elətdirəcəyik. Buyursun. Eşidin, məclisdə arif olanlar. Sərraf mənəm, göhərkanım gedibdir. Ah çəkibən yar yoluna baxmaqdan bilin mənim yarı canım gedibdir. Müddətdir gözümdən olubdur iraq. Oyif ürəyimi dərdi qəmpəraq, billur buxaq, lala yanaq, ay qabaq, ala gözdü, səhnəbanım gedibdir deyən Ələsgər səhnəbanı ucubatından dəli divani olmuşdu. Əmsi qızı Zöhrə xəbər gətirdi ki, Ələsgər, çox qəm eləmə, bu bazar dağa pencər yığmağa gedəcək, səhnəbanı görə bilərsən. O gecəni ustadlar dediyi kimi, ilan vuran yatardı, Ələsgər yatmadı. Süb tezdən durub, dostu paşa ilə üz tutdular, Ağçilsə kəndin üstündə dağa. Bir qayanın dibinə pənah gətirdilər. Paşa belə baxdı ki, qızlar kərbanı asta-asta görünür. Dedi Ələsgər, gözəllər gəlir, səhnəbanı tanıya bilirsəmi deyəndə, Ələsgər sazının zilini zil, bəmini bəm sinəsində müstəcəm eləyib, qəhrəmanı hava üstə görək nə cür deyir, biz deyək, siz şad olun. Siyah içində həsrət gözüm görən kimi tanıdı, könül bey vafadı heç salmır ya da göz doymur gözünün mehribanıdır. Thank you.
yanaqları güldü heç olmaz kandan. Cismi də mələkdir, nəsildə insan. Sim uzanaqdan da mirvari dandan, innabləblə ərcan dərmanıdır. Adım Ələsgərdir, əslim Göyçəli. Ələst aləmində demişəm bəli. Həm aşığam, həm dərvişəm, həm dəli. Canım beş gözəlin yol qurbanıdır. Bir vaxt, indi Bəhmən də o cür oxudu. Canım gözəlləri yol qurbanıdır, elə deyil. Cahat kişi rəhmətlik deyir ki, canım beş gözəlin yol qurbanıdır. Bu beş gözəli bilirsiniz də, Pəncül Əladır, Məhəmməd, Əli, Fatimə, Həsən və Hüseyin, o beş gözələ yol qurbanı deyir özünü. Hələb şehrin birində də deyir. Ələsüdən bəli dedim, əcəb xoşaldı yüküm. Beş gözəlin aşıqıyam, vəsmi cəmaldı yüküm. Ona görə də burada demək. Görürsən, burada da göstərir. Canım gözəllərin yol qurbanıdır, yox. Canım beş gözəlin yol qurbanıdır. Burada, burada da işarə verir ki, İfsida Əlifdən dərsim alanda Ələsüd aləmində demişəm bəli. Bəli, doğrudur. Burada göstərir və şehrin birində deyir ki... İbanisində də deyir, Ələst aləmində... Demişəm, bəli. Yox, Ələst aləmində demişəm, bəli. Yəni, Ələst aləmi nədir də? Bunu bilmək lazımdır yəni, ki, Ələst aləmi... Sabah dərin olmalıdır ki, bunu izah edir də o bu, Ələsgər. Ələst bütün üstadların çoxu Allah rəhmət eləsin, işlədi bu şehrə Ələst aləmini. Ələst aləmi ruh aləmidir. O ruh aləmində mənim deyir, dünyaya gəlmək... Ruhum yarananda mənim ruhum bəli deyib. Mən bəli. Dünyaya gələcəm. Doğrudur. Bu, o Ələsd aləmi budur, o ruh aləmidir. O Sübhana da, baş indirir bəli. Şehrində bilirsiniz İndi ki, o divanidə deyir bu. Ona görə deyir ki, Ələsd'dən bəli deyən Sübhana baş indirir. Məhəmmədə tabi olan Qurana baş indirir. Özü birdir, adı min bir, vəxtəhü la şərik. Əhli mömin görə bilməz. Pünhana bəşəndirir. Nətər, indi burada bir müəmmə var. Doğrudur. Əhl-i mömin odur ki, ibadət əhlidir də. Namaz evet. əhlidir, ibadət eləyəndir. O görə bilmir. Amma ələci nədir? Harada görür? Qəlbində görür. Ona görə pünhana gizlində başəndirir. Ona görə deyir, əhl-i mömin görə bilməz, pünhana başəndirir. Rəhmətliyin şeirləri o qədər təriqətə, həqiqətə bağlıdır ki. Böyük fəlsəfi yük bəli. Var. Yəni. Eyni zamanda da insanlar üçün də ilqarlı, imanlı olmaq üçün şeirlərin hamısını da göstər. Elə bu şeirin sonuncu bəndinə diqqət eləsən, deyirsən, çox qazan, az qazan, beş arşın kəfəndir sənin yükün. Ondan artıq var nə devletə olsa, baş əndirən, əfsanə baş əndirir. Baş əndirir. Gör nə qədər başa böyük statnamət gücü var. Ay insan, bax, yığışdır oraya nəyə lazımdır? Axırı nədir sənin? Beş qazancı, beş arşın ağdır. Az qazandın, çox qazandın, beş arşın aldıq sənin qazancı. Ona görə deyək ki, var devlətə baş əndirən, bax, əfsanə baş əndirir. Yəni, halallıq olmalı, doğruluq, bəli, dürüstlük bəli. Olmalıdır, sənin, haqq ədalət sənin əməlin olmalıdır. Olmalıdır. Sənin Doğrudur. Ruhun gedib o cənnətdə yaşamalıdır. Sənin adın təmiz evlatların üçün
ad qovub getməlisən, xalqın üçün ad qovub getməlisən. Şeirlərimin hamısında bunun, bu da təriqətdir. Doğrudur. Bu da həqiqətdir. O mənada Dədə Ələsgər sıradan bir aşıq, sıradan bir şair deyil. Yox. O böyük filosofdur. Çox düz deyirsən. Böyük filosof aşıqdır və biz Nəsimidə hansı gücü görürüksə, Füzulidə hansı gücü görürüksə, Nəyimidə, digər böyük filosoflarda hansı gücü görürüksə, eyni gücü də Aşıq Ələsgərin şeirlərində görürük. Mən niyə bu söhbəti bura gətirib çıxartdım? Çox vaxt elə başa düşürlər ki, tutam ki, Müşkün Aza, Güləndama, Telliyə şeir yazan, şeir qoşan Aşıq Ələsgər sadəcə gözəlləmələr ortaya qoyub. Elə deyil. Elə deyil. Onun yaradıcılığının müəyyən bir qismidir. Amma ana axar, fəlsəfi yüktür. Divanələrinə baxırsan, müxəmməslərinə baxırsan, təcnislərinə baxırsan, hamısının içərisində böyük, belə deyək ki, güc var. Hətta Ələsgərin, indi birazdan mən gələcəm o mətləbin üzərinə ki, biz təcnislərinə baxın, Azərbaycan dilinin, belə deyək ki, gözəlliyi, Azərbaycan dilinin səs ahəngi, o cinaslar üstündə qurulan ahəng və onun içərisində məna dodaq dəyməzindən tutmuş dil dönməzinə qədər. Ən müxtəlif şəkillərdə müxtəlif, belə deyək ki, o zəncirvari şeirlər ki var, bilirsiniz, zəncirləmələr, onların hamısında bu dilin gözəlliklərini nə qədər böyük ustalıqla çatdırıb, o ətrafda da bir söhbət eləyəcək. İnşallah. Qoy bizim istedadlı aşığımız, Aşıq Şakir yadigarı, Babək Şakirli bizə bir ordubadi havası üstündə Dədə Ələsgərin bir gözəlləməsini oxusun. Tellərin rədifli ilə babası da bunu çox gözəl oxuyurdu. Ondan sonra söhbətimizi davam elətdirəcəyik. Beləliklə, Babək Şakirlinin ifasını dinləyirik. Thank you.
sarı köynəy, eyləməyə məyli, zay sarı köynəy, yaya balay. Babək Şakirliyə çox təşəkkür edirik gözəl ifasına görə. Ay ustad, gəldik, çıxdıq o nöqtəyə ki, Aşıq Ələsgərin təzinistləri. Bu təzinistlərdə bilirsiniz, o şeirlərində də deyir ki, məcazi danışa, məcazi gülə, tamam sözü müəmmalı gərəkdir. Aşıq Ələsgərin təzinistləri elə belə təzinistlər deyil. Bunlar hamısı müəmmalarla dolu olan, dilin zənginliklərini, gözəlliklərini təqdim eləyən şeirlərdir. Təzinistin birində gör nə deyir? Deyin indi olar bizə. Gör nə işlədir? Deyir ki, adladı zimmistan, gəldi növbahar. İnşallah dağlardan ha lalə çıxar. Neçə şey halaldan dönər arama, neçə şey haramdan halal çıxar. Görürsən, müəmmaya bax. Müəmmaya aha. Bax. Bax, bunların özü böyük müəmmadır, sən deyək ki, bunun özü böyük fikirlərdir. İndi bunu təhlil eləmək üçün gerək aşıq bu oxuduğu sözü təhlil eləsin. Misal gətirəcəm, mən yadıma gəlir, mən yeni yetimə, hətta belə deyək, 10 yaşında filan uşaq idim. Siz bizim Tovuza aşıq eləməyə gələndə, yəni el məclislərində köhnə kişilər var idi. Sizə sual verirdilər ki, dey görək Ələsgərin o şehrindəki nəyi nəzərdə tutur, haramdan halala, haramdan halala çıxar, izah eləyirdiniz, deyin onu. Deyirdi, deməli... Qazanıbsan da puldur. Bəli. Əməyin çəkibsən, işləyibsən, anlığın təhri puldur. Bəli. İndi bu, bir 1000 manat pul qazanıbsan. İndi bu 1000 manatın 1000-i də gətirib uşağın özünə məsrəf eləməməlisən. Oradan xumsuğu çıxmalısan, zəkatıqı çıxmalısan, onu halala çevirirsən. Ona işarə eləyir. Bəli, ona işarə eləyir. Neçə şey halaldan dönər harama. Əgər onun hamısını yiyirsiniz, haramdır. Orada zəkat da xumsuğun içində getdi. Nə olsun ki, çalışırsan. Bə. Amma Allah verib bu qismət sənə. Harama çevirdin halalı. Neçə şey halaldan harama çıxar. Məsələn, neçə şey indi də deyir ki, neçə şey halalda haramdan halala çıxar. Bəli. Heyvanda bir neçə tikələr var. Heyvan kəsirdə. Bəli. Onun bir neçə tikələrini köynəkilər. Dilin ucudur, ürəyinin qulaqçığıdır, kürəklərin ucudur. 7 dənə bu. Kürək sümüyü və s. Pişiyə tullamaq lazımdır. O harama çıxır. O haramdan halala çıxar. Bəli. Bax, bunlar hamısı Ələsgərin şiirində işləyib dəməşə. Bu adam tək şiir qoşmayla yox, bu adam zəkalı adam olubdur. Bu, məsələn, dodaq dəyməzlərində, dil dönməzlərində xüsusi bunun özünə məxsus sənətkar maneraları var. Onları necə eləyir? Məsələn, tutam ki, dodaq dəyməz üçün M, B, P və hətta V səslərini işlətməmək lazımdır. Dil tərpənməzdə yenə də R, L kimi işlətməməlidir. Məsələn, deyir ki, Narınüz şiirində. Aha. İndi bu saat Narınüz şiirini daha yoxdur ona qabaq yazmaq. Aha. Orada gör Rəhmətdin həssaslığına bax, orada hərifləri seçib, yığıb bir yerə daha. Bundan başqa Narınüz sözünü demək mümkün deyil. Harada alasın, təzə hərim icad eləyəsən. Bir neçə bəndini deyin onun. Deyir ki, könül sən ki, düşdün eşqin bərinə. Narın çalxan. Narın çalxan, narın silkin, narın üz. Dost səni bağına bağban eləsə, almasını dər, gülün ilə narın üz. Tiştirmirsən qəsr, eyvan, o da sən. O sevdiyin, o nökərin, o da sən. Qıya baxıb məni saldın, o da sən. İnsaf elə gəl könlümün narın üz. Nə gözəldir. Gün neçə mənalarda narın üz bəli, ifadə, narın, digər oda, odaların üzü də nə qədər? Neçə narın üzlər var hamısı. Doğrudur. Məsələ, bir şiirində, belə testi gətirirəm ki, belə şiirlər çox olduğunu deyirəm. Aha. Deyir ki, Şahmaz zülfün bədnazardan daldala, Çinlə gərdənində hamail elə, aşlı qab altından məh cəmalığı, aləmi üstünə hamail elə. Görürsən bunu. Hamail, hamail. Hamail, indi burada hamail, nə qədər hamaillər gedəcək. Doğrudur. Bunun hamısını gələk. Nə qədər söz zənginliyi bəli, var, dil zənginliyi var. Bunun o hamailların yerini tapa, deyək ki, bax, bu hamail, bu hamaildir, bu hamail, bu hamaildir, bunun arınız, bunun arınızdır, bunun arınızdır, bunun arınızdır. Ayusta, təsəvvür eləyin ki, bu şiir şəkili sırf Azərbaycan xalqına məxsusdur. Təziniz şiir şəkili. Çox düz deyirsiniz. Digər xalqlarda dildə bu zənginlik yoxdur. Bizim aşıqlarımız o zənginliyi gətirib. Klassik ustadlarımızda da var, Nəsimidə də var, Füzulidə, Qazi Bürhanəddində də var.
Amma əsasən aşıqlıqda bu təzinistlər, bu cür cinas qafiyələr və cinas qafiyələrin könül aparan bir axar-baxar ahəngi var. Ələsgər də o sıradan birinci yerdədir. Yeni zamanda da bizim xalqımızın elə şeir aləminə yoxud da danışıq zənginliyi də var. Burada var, şübhəsiz ki, şübhəsiz ki. Söhbətimizi davam elətdirəcəyik. Qoy bizim istedadlı bir aşığımızı, Cəfər Hakifuru sizə təqdim edeyim. O çox gözəl, özünə məxsus ifa tərzi olan aşığımızdır. Şahsevəninlə Dədə Ələsgərin xoş gəldin sözlərini oxuyacaq. Onun özünə də xoş gəldin deyirik. Buyursun.
çox var olasan, onu deyim ki, sənin gözəl də barmaqların var. Aysa, biz bir məsələnin üstünə mütləq gəlməliyik. Başdan dedi, Ələsgər böyük filosofdur. Amma Ələsgər doğrudan da bir könül aşığıdır və onun könülünün gözəlliklə bağlı çox maraqlı təqdimatları var. Təbiətin gözəlliyi, insan gözəlliyi, ən müxtəlif gözəlliklər. Bu sıradan, məsələn, Göyçənin dağları, Göyçənin buz bulaqları, Göyçənin el cəmaatının yaratdığı, belə deyək ki, müxtəlif mənzərələr, görüntülər, məclislərlə, hamısını yaylaq şehrindən tutmuş dağlara qədər, hamısında var. İstəyirəm əvvəlcə bir bu təbiətlə, bu dağlarla, məsələn, Göyçə dağları, ümumiyyətlə, Azərbaycanın dağları, yaylaqları, bu ətrafda Ələsgərin yaratdığı mənzərə, gözümüzün qabağına Ələsgərin gətirdiyi o dağlar obrazı, daha sonra keçəcəm digər gözəllər söhbətinə. Bəli. Öncə bir o vətən coğrafiyasına başlayaq. Şeylə, dağları da gözəlləşdirir şehrindən. Dağları da insanların qəlbinə hofdurur bu şehrindən ki, dağın bax bu vəziyyəti var, dağın insan üçün bu səfası var, dağlar belə dağlardır. Dağlar gör necə insan üçün xeyirlidir. Deyir ki, aləmdə dəstan olur sədd sorağın şaxdağı. Açılıb Nərgiz Bənövşəng, əcəbdir çağın şaxdağı. Müxənnət yaylar köçündə pozar damağın şaxdağı. Məsələ, bax, burada şaxdağını gör, bir tərəfində götür, deyir, haq səni cənnət yaradıb. Qanan yoxdur qədrin bilə. Sədrin bad səbasından xəstə gönlüm gəldi dilə. Murğu tək bağlı pər açdım, oxudum, döndüm bülbülə. Bir gözəl keçdi qarşımdan, gözlərindən gülə-gülə. Dağıtdı ömrüm qəfləsində, çoxdur yağın şaxdağı. Xudamın xoşuna gəlib, başında pir xalq eləyib. Deməli, şaxdağının başı pirdir, uzaqdır. Boyun binadan çəkilib, daşıqı dur xalq eləyib. Ağrı dağı patişahdır. Səni vəzir xalq eləyib. Arxan dənizə söykənib kürd ayağın şaxdağı. Nə gözəldir. Nə gözəldir. Göyçə gölünü və görürsənmi? Məsələn deyir ki, gözün keçməyini. Yayda yaylağımdır, qışda ovlağım, yazda seyrancağım bu dağları mənim. Doğrudur. Köçürür illəri, payız ayları. Gözüm gördü, könlüm bu dağları mənim. İnsan köçəndən sonra o yurt yerinə baxıram, köyrəlirəm. Doğrudur. Gör, necə? Ya şehrində deyir ki, şaha baş əyməz. Bəli. Qüdrətdən səngərli, qalalı dağlar. Qüdrətdən səngərli, qalalı dağlar. Gör, nə qədər bu qeyri-adi obrazı yaradıb. Özdə, əndi biz söhbətimizi davam eləyəcəyik, amma bir məsələni deyim, onun sonrasına inşallah aşığımız onun şehrini oxuyacaq. Deyir ki, Həsən nənə, Həsən baba qoşadır. Həsən nənə, xaşbulaq yaylağı, yəni xoşbulaq yaylağı. Xoş tamaşadır. Arsız aşıq, elsiz niyə yaşadı? Ölsün Ələsgər tək qulların dağlar. Yəni aşıq eldən ayrı yaşaya bilməz, dağdan ayrı yaşayamaz. Ona görə deyir ki, arsız aşıq, elsiz niyə yaşadı? Ölsün Ələsgər tək qulların dağlar. Daha bir şehrində, yaylaq şehrində görün nə cür deyir. Deyir, öldür aşıq Ələsgəri, özün günahkar ol, yaylaq. Yəni, məni heç kim öldürməyə qoyma, yəni, ölüm sənə qarışım. Bəli. Mənim öldürməyə əli gələcək sənin gözəlliyindir, yaylağın gözəlliyidir. Bu qeyri-adi obrazdır. Bu, yəqin ki, nə bilim, ədəbiyyatda belə obraz var mı Ələsgərin? Öldür aşıq Ələsgəri, özün günahkar ol, yaylaq. Çox düzdür. Nə qədər qeyri-adidir. Qoy aşığımız oxusun, sizi də biraz yoruram. İnşallah söhbətimiz davam eləyəcək. İlham Əstənbəyli orta sarı teldən qoy görək nə deyir. Ajana, ajana, ajana ne yastaga asta.
hoş geldin. Qədəm qoy asta asta, sən bu diyara hoş geldin. Süzdün bala gözlərin, ey daşlar qara, hoş geldin. Çox təşəkkür edirik, həm gözəl aşıq ifana görə, həm də aktyor məharətinə görə, var ol Cinan. Aysa, bir mətləbə gəlirəcəyik, o mətləbdən keçmək olmaz, mən hərçənd ki, çox söhbətlər edirəm, amma deyir ki, yazıq aşıq Ələsgəri, çəkməyə dara xoş gəldin. Heç bir adam dara getməyə razı olmaz və onu da
O, xoş gəldin deməz ona. Deməli, bu kişi dara getməyə, gözəlin əlindən dara getməyə özünə mübarək sayır. Deyir, sənin əlinlə ölüm mənə xoşdur. Qırmışsız, qalxansız alır canımı. Deyir, şeirlər, gözəlləri də elə belə buraxmıyıbdır. Bəli. Gözəlləri qədər tərif deyibdir. Bir o gözəllərin adını da sadalayaq. Güləndam, Müşkünaz, Telli, Mələk. Daha kimlər, hansı gözəllərə? Səhnəbanı başda duran. Məsələ deyir ki, gözüm gördü, könlüm qəmdən ayıldı. Səhnəbanı məclisə pünhanı gəlir. Bəli. Aşıq Ələsər də çavanı olan ustasından məclis keçirdir. Bəli. Səhnəbanı deyir ki, ana, bir zaman bizim qapıdan ökər idi atamın ökərdində Aşıq Ələsər məclis keçirir. Getməliyəm, görməliyəm onu bir. Deyir, qızım, olmaz. Deyir ki, əmin, pullu Məhərrəm görər, bilərsən orada olduğu, bilirsən xatalı əmidir. Bəli. Deyir, tərəzinin bir gözünə ölümümü qoyacam ana, bir gözünə də Ələsər görməyəmi. Qoy əmin mən öldürsün. Pünhanı qızları içindən gedir, söhbət elədiyi yerdə söhbəti yadından çıxır, qurbandan bir kəlmə deyir, Abbasdan bir kəlmə, aşıq al üzrə baxır, abala, sən nə danışırsan? Nə səxlisən, ayə? Nədən danışırdın? Deyir, heç bir şey səxlamıram. İşte sən arif adamsan, qoy deyim. Gözüm gördü, könlüm qəmdən ayıldı. Təzə məclisimə bir can gəlibdi. Şöyləsi aləmi etdi münəvvər, zahri deyil özü, pünhan gəlibdi. Usta, onun bu gəlməyi gör nəyə bənzər? Nə cəsarət eləyib gəlib məni görməyə? Nə sultana, xana, nə bəyə bənzər? Bir Misirdən gəlmiş köynəyə bənzər, Kənanda Yaqufa dərman gəlibdi. Bəh, nə gözəl. Ələsgər görcəyin candan usandı. Camalından şəmsi qəmər utandı. Nə behiştə belə qılman yarandı, nə dünyaya belə insan gəlibdi. Məsələ, bunun hansını deyəsək? Məsələ, elə qoy, yerdə düşübdü deyək, gözəllərə çıxılma qalmayaq bizdə. Bəli. Nə qədər adam elçi göndərir, deyək ki, ay, öy, yıxılmasın, şahı tapım sənə elçi göndər. Niyə şahı tapsan? Ged Ələsgəri, mən elçi göndər, gedim səndən yaşı baxına qədər. Güləndam deyir. Özərindən, doğrudur. Deyir, amma Ələsgər də əli boş gəlsə, onu da söz yerə düşəcək, ha, onu da bil. Gör, Güləndamın kəmalına bax. Bəli. Deyir, bir xonça düzəldir, o zaman ağır xonça kəllə qəndi idi, şişmiş idi. Bir ədvalı zadlıb, konça düzəldir, aşıq Ələsgər gəlir bu adam, deyir ki, xeyr olar, toyamayarsan, deyir, yox. Bax, bu puxçadır, bu da gətirmişəm. Bir ildən artıqdır sən, Güləndam küsüb gelib, dünyanın hampalarını, çöğxalarını göndərmişəm. İndi dilindən inkar verib ki, geçsin aşıq Ələsgər, mənə elçi göndərsin minnətə, gedim onun axıra qədər yaşayayım. İndi, amma deyib ki, əli boş gəlsə, onda söz yerə düşəcək. Bunu gətirmişəm, əli boş getmə apar olara. Deyir, onu qoy bizim uşaqlar yesin. O onu istəmir, o başqa şey işdir. Ay, ay, valla sizin uşaqlara bundan da çox gətirərəm sonra. Deyir, yox, qoydursun. Sənin nəyin lazımdır? Sən mətləbinə çatmaq istəyirsən, deyir, bəli. Gedir, gedəndə o otaqdan buraya çay göndərir uşaqdan. Deyir, aşıq Ələsgərə deyin, əli boş gəlirsə da söz yerə düşəcək. Güləndamın kəmalına bax. Yəni, məni tarixə nəxş eləməyə Ələsgərin sözləri lazımdır. Bəli. Səni gördüm, əl götürdüm dünyadan, ala gözlü qəram qaçdı Güləndam. Güləndam, bəyək lümusuz çay göndərmişdi, lümulu çay göndərdi. Alma yanağı, bilir puxağın, görən kimi ağlım çaşdı Güləndam. Tovuz kimi xoş bəzənib durmuşsan, ala gözə siyah sürmə vurmuşsan. Sağ ol səni, yaxşı devran qurmuşsan, bu dünyanın sonu püxdü Güləndam. Heç demirsən Ələsgərim hardadır. Səbəb nədir gülüm meyli xardadır? Mənim meylim qoynundakı nardadır. Lütf elə aşıqa xoşdur Güləndam. Deyir, çayını içkinir, gedib oğlanın axıra qədər yaşayacaq. Mənə bu lazım idi. Çox Güləndam adlı adamlar gəlib dünyada gedib. Amma mən yaşayacağım dünyada aşıq Ələsgərim. Bu Güləndam xalanı mən görmüşdüm 80-ci illərdə Kəlbəcərdə. Roza Tağıyevə zada parıdır. Bəli, Kəlbəcərdə yaşayırdı. Və mən getmişdim, onu gördüm. Doğrudan gözəl idi. Dədə Ələsgər, 100 yaşı keçmişdi o. Üz göz cizgiləri Dədə Ələsgərin təsvir elədiyi kimi. Yəni, səni gördüm, əl götürdüm dünyadan. O gözəlliyi 100 yaşına qədər gətirmişdi. Və bu şeiri də əzbər bilirdi.
Şeiri əzbər dedi və mən yazıya aldım, gördüm ki 100 yaşına qədər şeiri özümlə gətirmişsən. Roza xanım ona bir sual verdi. Çox gözəl olursan deyə Aşıq Ələsgər sənə tərif deyib. Güləndən nənə. Bəli. Deyəndə dedi, yox qadan alım. Aşıq idi də bir tərif deyəndə, bir nəmər verəndə tərif deyirdi. Elə bildik Güləndən belə belə Güləndən. Doğrudur, təşəkkür eləyirəm. Bir söhbətimizi davam elətdirəcəyik. Qoy Aşıq Ələsgərin şeir qoşduğu xanımların birini də belə deyək ki, Aşığın dilindən eşidək, Ay Şəkər xanım. Ay Şəkər xanımı Bəhmən Göyçəli oxuyacaq. Ələsgər çox gözəllərə tərif dedi. Göyçə mahallının Böyük Məzrə kəndində Hacaxund qızı Şəkər xanıma toy eləyirdi. Dedi, elə ustadı çağıracam bu toya. Ədəb ərkənlə ustadı qarşıladı. Dedi, ay ustad, hər gözələ bir tərif deyirsən. Mənim qızım Şəkər xanıma da bir tərif deməlisən. Ələsgər belə baxdı ki, doğrudan da gözəldir. Görək, Şəkər xanımın gözəlliyini, məclislər ziynəti, el yaraşığı, haqq aşığı, ustad aşıq Ələsgər Oğuz oğlu havasında nə cür tərənnüm eləyir. Şəkər xanım, könül mail oldu o qələm qaşa, otur məclisimdə sən mənim canım, mən saz çalım sən etkinən tamaşa. Aşığım yasak yoktu dilime, şükür eylerim senden gelen zulüme, kesmez senin kimi güzel eline, yüz yıl geçsem bu dünyanı baş başa. Gözəllər sultanı, mələklər xanı,
Qaytarmazlar pirə gələn qurbanı. Öldür əl əsgəri qurtarsın canıbay xəbərini göndər qohum qardaşa. Təşəkkür edirik, var olun. Ay usta, müxtəlif şeirlər var. İndi Şəkər xanım digər Müşkün Aziz istəyirəm bir xatırlayaq. Yəni çoxlu gözəllərin obrazlarını yaradıb, amma bütün bunlar hamısı milli Azərbaycan gözəlləridir. Elə bil ki, əl əsgər bir rəssamdır. Müxtəlif portretlər işləyir. Gah Güləndamın, gah Şəkər xanımın, gah Müşkün Azın, gah Tellinin və s. bizim onun yaradıcılığından tanıdığımız, o cümlədən Həcər xanımla bilirsiniz ki, böyük bir əhvalatı da var. Bunlara bütövlükdə baxanda görürsən ki, böyük bir milli gözəllər qalereyasını yaradıbdır Aşıq Əl Əsgər. Hamısı da biri-birindən fərqlidir. Hamısının da görüntüləri tam yeni bir təqdimat. Məsələ, görürsən Həcər xanımı burada, Həcər xanımın gözünün, könlünün dünya varında köxasından asıl olmayaraq, dəli olan olduğuna baxmayaraq, amma Həcər xanımın burada saflığını göstərir. Həcər xanım qaşın gözün tərində. Xəd yazsam Quranda ayət düşərmi? Götürsən niqabı məhkəmalıqla, hüsnün nuru təcəllaya düşərmi? Nə gözəl. Sonra görə deyir, bax saxlasan qapında mən olan nökər. Dişlərin midvarı, ləblərin şəkər. Səni görən bu dünyadan əl çəkər. Bundan qeyri təmənnaya düşərmi? Məsələ götürüb Müşkülas xanımı. Bəli. Səhər vaxtı məhkəm ağlayın görəndə xəstə görülüm gəldi Saza Müşkülas. Sona tək çalxanıb gərdən çəkəndə oxşuyursan quba qaza Müşkülas. Dörd tərəfin bəni üşəli bağ olsun. Həmişə yediyin bal qaymaq olsun. Sağ solunda qardaşların sağ olsun. Coğrafları yaxşı bəzəmiş günəz. Nə gözəl. Ötkün sözüm kəsib baxdım olaydı. Ağ otağım, zibə, rəxtim olaydı. Əl əsgərəm, cavan vaxtım olaydı. Qəddim ayıf qəhri qazamış günəz. Eşq olsun. Hətta o gözəlləri təsvir eləyəndə belə isra işlədir. Camalları göyçəkdir bayram ayında. Bəli. Bayram ayı qədər gözəl ay yoxdur. Orada deyir onlardan ki, da, ondan da gözəl bəli, sayır. Bəli, deyir, afərin xudanın haqqı sayına, camalları bənzər bayram, bayram ayına. Bayram ayına, bax. Sizin tək gözəlin xaki payına, mənim kimi çox qurbanlar dolanır. Gör, nə gözəl, nə gözəldir. Doğrudur. Əl Əsgərin bu mənada misli bərabəri yoxdur. Sarı köynəyə yazdığı şiir, dillər əzbəridir. Dillər. Yəni, elə bir toy yoxdur ki, orada Aşıq Əl Əsgərin Sarı Köynəyə yazdığı şeir oxunmasın. Qoy, indi bizim aşığımız oxuyacaq, sonra sizlə bu ətrafda söhbət eləyəcəyik. Babək Şakirinin ifasında Orta Şəşəngidə biz Sarı Köynək mahnısını dinləyək, ondan sonra söhbətimizi davam eləyək. Buyursun Babək. Çeşni kimi qaqqıldaşır
şəkli kimi qaqqılaşır. Gəlibdir səsə tellər, latellər, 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 latellər. Çox sağ olsun, var olsun. Balabançımız Məhərrəm də mənim adaşım da çox gözəl təqdimat verdi Balabanınla birlikdə. Söhbətimizi davam eləyək Aşıqda. Aşıq Ələsgərin bu şeirlərinin hamısı zaman içərisində bir çox rəvayətlərin yaranmasına səbəb olub. Məsələn, elə şeir var ki, orada birbaşa qızın adını deməsə də, biri kaftı, biri lamdı, biri sat. Bəli. Gilasdı qızın adı. Bəli. Görürsünüz, burada da savadı olduğu görünür. Amma o şeiri əgər mümkünsə bir xatırlayın, orada nə qədər böyük bir üstadnamə var. Yəni, bir kişinin ya yaman oğlu varsa, yaman arvadı varsa, yaman atı varsa, onun tərgini nəzür qılmaq lazımdır və sonunda necə bu gözəlliyi, bunun belə baxanda böyük bir rəvayəti var, də bilirsiniz. Bəli. Mümkündürsə onu bir xatırlayaq, o şeiri bir təqdim eləyəsiniz. Bu dünyada üç şey başa baladır. Yaman oğul, yaman arvad, yaman at. İstəyirsən qutarasan əlindən, birini boşa, birini boşda, birini sat. Birini boşda, birini sat. Əslində bu da bir tərbiyədir. Ona görə deyirəm, ustadnamədir. Amma sonunda onun gözəl bir qızı olub, çox nəcib xasiyyətli, çox həyalı bir qızı olub. Qıza da işarə edir ki, bunların içərisində bu cür avırlı, ismətli bir qız var. Onun da adını işarələrlə verir. Biri Bəli. Kaftı, biri lamdı, biri sat. Yəni, qızın adı Gilasdır. Əsgər demir də. Bəli. Ona görə də Əsgərin gözəlləmələrində də zadlar var. Çox ustadnamə tərifli, doğrudur. Var. Elə gözəli tərifləyir ki, tərənnüm eləyir ki, onun əxlaqı, məsələ, tərbiyəsi yerində olmuş olsun. Deyir ki, İndi bunu elə deyir ki, Həcər xanım da. Bəli. Həcər xanımın əqidəsinlə, Həcər xanımın fikrinlə oynayır şeirdə. Aha. Məsələ deyir ki, mən Həcərəm, əbr atlas geymərəm. Bax, öz-özümə sultan mənəm, bəymənəm. Şo gəlsən xətrinə dəymərəm, bu sözləri sən pırana deyirəm. Ələsgərin o qədər xoşuna gəlir ki. Məsələ deyir ki, gözəllikdə var Həcərin ispatı. Al geyinib nəxşi vurub xəyyatı. Olur gözəllərin xumsuz zakatı, çavana yetişər, çala yetişməz. Doğrudur, doğrudur. Bunlar hamısı görürsən, bax, tərbiyədir. Yəni, ay qoca yerini bilginən. Doğrudur. Yerini bilginən. Həcərin dilinlə oynayır, Həcərin dilinlə danışır, qandırır. Heydər Ələsgərin öz şiirlərdir, orada Həcər bəhanədir, hər iki tərəfin şiirlərini özünü əlbəttə, əlbəttə. Durub Həcər xanım orada onunla değişmir daha. Şübhəsiz. Həcər xanımın tutduğu yol, ki, məsələ, Məşədisə deyirdi mən, köxəyəm, mənəcə deyir, nə olsun köxəsən, istəmirəm səni. Doğrudur. Bu deyirdi mən, molla bağlayam, gəlirim bu hörmətim, bu nə olsun bu mollasən? Azərbaycan gözəlinin qürurunu göstərir. Bəli, mənim könlümün gözəlisi lazımdır mənə. Doğrudur, doğrudur, var olaysa. Bizim Göyçəgülü havasını Cəfər Xakipuru xahiş eləmişik, o eləyəcək, çünki məqsədimiz ondan ibarətdir ki, o taylı bu taylı Azərbaycanın hər nöqtəsindən Göyçənin, Aşıq Ələsgərin səsi sədası gəlsin. O zaman Təbriz Aşıqı bir gözəl Göyçəgülü ilə Dədə Ələsgərin sözlərini oxuyacaq. Əkbər Sərbazi də özünün Balabanınla birlikdə ona
hərəkətləndirək. Göyçə gülü elə belə hava deyil. Onu niyə hər aşığa da verilmir? Biz xüsus şəkildə sənə vermişik. Buyur. Thank you.
Çox var olasan, iki böyük ustaddan sənə xeyir dua gəldi, ruhlarından gəldi. Dədə Ələsgərdən və Əkbər Cəfərovdan. Amma o Əkbər Cəfərovun sənət yoldaşının sözü var. Ay ustad, sözünü de. Nə demək istəyirdin aşığa? Onu demək istəyirdim ki, çox sağ ol. Çox sağ olun. Söz içərisində Əkbəri xatırlattın bizə. Təşəkkür edirəm. Çox sağ ol. Elə səsin də gözəldir, Əhbərin səsinə bənzər səsdir. Bugün elə sənin oxumağın mənə ləzzət verdi. Çox sağ ol, təşəkkür edirik. Var ol, təşəkkür edirik, var olun. Ay üstad, inşallah ki, söhbətlərimiz çox olacaq. Dədə Ələsgər bir dəfəlik söhbətlə başa çatan deyil. Yəni, zaman-zaman bu söhbətlər davam eləyəcək. Siz də bizim əzizimiz kimi burada məclisimizin başında olacaqsınız. Bir mətləbi yığcam şəkildə deyək, mən istəyirəm ki, bu yaşın 80-ni ötmüş, hətta 85-in qapısını döyən bu kişi sazınla çıxacaq ortaya bu məclisi bir yüngül müxəmməslə, hər adamın oxuya bilməyəcəyi bir müxəmməslə tamamlasın, onu görəcəyik. Amma istəyirəm bir 5-3 kəlmə deyəsiniz. Aşıq Ələsgərin belə baxanda taleyi, həyatı elə ki, böyük bir dastan olmalı idi. Amma zaman içərisində biz Ələsgərlə bağlı dastan rəvayətləri görürük. Aşıq Ələsgərin tutam ki, Naxçıvan səfərini, Gəncə səfərini, Ağbaba səfərini və s. Ən müxtəlif istiqamətlər səfərləri var, onlarla bağlı dastan rəvayətləri var. Bu dastan rəvayətlərin və onunla bağlı şeirlərinlə bağlı əhvalatların yazıya alınmasında sizin çox müstəsna xidmətləriniz var. Sizdən folklorun üstündə zaman-zaman... Bir neçələrim. Təqdim eləmişsiniz. Çap olubdur. Mən istəyirəm ki, bundan sonraki dönəmdə sizin sinənizdə Ələsgərin müxtəlif şiirləri və əhvalatlarından bağlı qatı açılmamış söhbətlər var. Onları da zaman içərisində Azərbaycan televiziyasında təqdim eləyəsiniz. Bugünkü verilişimizdə onlara tam yer yoxdur. Yəni, böyük bir dastan rəvayət hadisəni təqdim eləmək. İstəyirdim ki, cəmaat da bilsin ki, sizin sinənizdə dəryayı ümmən qədər Dədə Ələsgərin yükü var, var olasınız. İndi məclisimiz sona doğru yaxınlaşır. Mən istəyirəm məclisimizin bu yerində Aşıq Mahmud Məmmədov, böyük üstadımız, sazı bağrına bassın və yaşın bu çağında bir daha deyirəm ki, yaşın 80-ləri addı, bizi 90-a doğru getdiyi bir zamanda qoy cavanlara örnək olsun, görsünlər ki, hansı aşığın sinəsində, hansı və boğazında hansı güc var, səsində hansı güc var, İnşallah. O görünsün.
yaşayan görmemişim ben böyle sarhoş maralı. Tökülü şahmar düpüdürü üstü geldi dalı. Üstü de diley hakimi dolmana benzer kamalı. Solmasın gül yanarı kodulmasın bu celalı. Melehler amin desinler şimdi Allah'da bu güler şimdi Allah'da bu gün. Eskerem ben deyirem pervana efsana yanır. Eşkiden bir öt düşüp cismim o merdana yanır. Bir hayalim kereme bir çeksen ana yanır. Kalbimde yas turan mevzuna ferhada bugün. Kalbimde yas turan mevzuna ferhada bugün. Mevzuna ferhada bugün. Var olunay usta, teşekkür eləyirik. Həqiqətən də yaşın bu çağında bu səslə, bu avazla var olasınız. Siz başımızın tacısınız. Hörmətli tamaşaçılar, bugün ulu ustadımız Dədə Ələsgərə həsr olunmuş silsilə verilişimizin ilk özülü getdi. Bundan sonra bir neçə veriliş yenidən Dədə Ələsgər dünyasına dalacaq. Amma bugün burada hamımızın könlümüzdən keçdi, sazımızın da ruhundan o keçdi ki, bu səs, səda, bizim bu böyük sevgimiz Dədə Ələsgərin ruhuna yetişsin. Onun göyçədəki nigaran ruhuna yetişsin. Günün birində inşallah Dədə Ələsgəri gəlib göyçəmizdə o müqəddəs məkanında zikir eləmək, ziyarət eləmək qismətimiz olsun. Sağ olun, sağlıqla qalın.